Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vahdahu ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Fe inna astakal hadisi kitabullah ve khayral hedi hedi Muhammedin sallallahu aleyhi ve sellem ve şerrel umuri muhtesatuhâ ve kulle muhtesetin bid'a ve kulle bid'atin dalâle ve kulle dalâletin finnâr. Möhtərəm qardaşlar, Allah subhanahu teala birinizə bərəkət versin. Allah subhanahu teala bizləri qorusun. Allah subhanahu teala bizlərə bu dünyadan gözəl sonluq üzərində keçən qullarını eləsin. Həqiqətən də ki, insan yəni ola bilər ki, çoxlu əməl sahibi olsun və yaxud da insanlara bir xeyir əhli kimi tanınsın və yaxud da çoxlu xeyir işlər görsün. Amma bununla götürülmür də. Yəni insanın hər şey sonluqdan götürülür. Çünki o bilsin ki, insan yaşasın, insanlara yəni mömin kimi görünsün. Bir gecənin içində necə ki Allah Resulü sallallahu deyir ki, yəni mömin yatacaq, kafir oyanacaqdır. Bu yəni nədir? İnsanlara əslində bu bilirsiniz nəsərdir, qardaşlar, yəni bu yəni, o insan yəni həqiqi mənada salih olsun və özünü daim qorusun, yalnız zahirdə göstərmək üçün çalışmayan insan bu ola bilməz belə olsun, Allahın izni ilə. Bu insanlar kimlərdir? İndi Allah bilir daha doğrusu, sözsüz ki, bu insanlar o insanlardır ki, insanlara bir cürə göstərib, amma pərdə arxasında başqa cür olanlardır. Bu da elə belə deyil. Allah Resulü s.ə.v bunları bizə elə belə deməyibdir. Ki, insan neynəməlidir? Heç vaxt özünə arxain olmalı deyil. Daim öz üzərində işləməlidir, qorxmalıdır. Dindən çıxmaqdan, imandan çıxmaqdan, İslamdan çıxmaqdan yəni və yaxud da imanın zəifləməyindən. Sözsüz ki, bizim etiqadımıza görə Əhlüsünnə vəl Cəmaətin etiqadı iman artır da, azalır da. Düzdürmü? Bunun şək şübhə yoxdur. Sadəcə nəyin artır? İtaətdən. Yəni Allah subhanahu ta'alanın əmrlərini elədiksən, düzdürmü? Qadağanlardan çəkindiksən. Amma insan nə vaxt zəifdir? Sözsüz ki, günahlara meyillədiksən. Mən də sizə qısa sözsüz ki, bu dərsi yəni keçəsi olsaq, tam necə dərslər qoymalıyıq, silsiləli. Qısa olaraq dində olan qardaşlıqdan nəsihət eləmək istəyirəm. Bir iki dənə fayda üzərində. Yəni dində olan qardaşlıq, qardaşlar, ən güclü rabitədir. Ən güclü bağlamdır. Ən güclü bağlamdır. Və mən də yəni nəsihət eləm ki, birincisi Allahdan qorxmaq. Yəni bu necə bilirsiniz ki, Peyğəmbər s.ə.v nəsihət olubdur. Düzdürmü? Daim yəni ki, Allah harda olsun ol, Allahdan qorx. Və həmçində ki, bilmək lazımdır ki, dində olan qardaşlıq, bu o qardaşlıqdır ki, bütün bağlantılardan, düzdürmü? Bütün bağlantılardan ən güclü bağlam sayılır. Ən güclü. Və qiyamət günü də ki, heç bir nə olmayan, heç bir qohumluq, heç bir bağlantı olmayan, yalnız nə insan arasında olan o qardaşlıq var ki, yəni Allah üçün, Allahın dini üçün olan və o insana fayda verəcəkdir. Və bu o demək deyil, kiminsə məsələsin qomu var və o həmçində ki, dində də onun qardaşıdır və imanda da, mənhəzdə də bu ondan deyir, bu daha elə bil ki, onu gücləndirir. Daha gücləndirir. Və söhbət burada gedir kimdən? İman gətirməyənlərdən və s. axır. Qiyamət günü yəni, o günlərin insanlar bir-birinə necə bilirsiniz ki, düşmən olacaqlar. Bildiyin düşmən olacaqlar. Yalnız kimlərdən başqa? İlləl muttəqin. Yalnız müttəqillərdən başqa. Yəni Allahdan qorxanlardan başqa.
Bu da ki, bu nədir? Bu da qardaşlıqdır. Və bunu da nə etmək lazımdır, qardaşlar? Və bunu, yəni ki, çalışmaq lazımdır ki, bunun üzərində işləyib və bunu belə həyata keçirməyə. Və bunu, bu şey, nəyi bu bağlantını bərkitmək. Sən nə olsun, yəni Allahın dini üçün çalış. Və bu mütləq. Mütləq. Və bu hansı səbəblərdən götürülməlidir ki, bu qardaşlıq yəni ki, daha da möhkəmlənsin. O səbəblərdən ki, Allah subhanahu wa ta'ala bizə buyurduğu səbəblərdən. Və yaxud da ki, Rasul sallallahu aleyhi ve sellem. Düzdür, yəni Allahın şəriəti ilə. Və qəlbimizdə nə etməliyik? Nə əkməliyik? O daha güclü olsun deyə möminlərə qarşı, müsəlmanlara qarşı sevgi, dostluq. Bu yəni insanda olduqca o şey insanda artacaqdır. Nə qədər ki insanın qəlbində xəbislik, düşmənçilik olacaq, o dediyi mümin qardaşı üçün, müsəlman qardaşı üçün, bu mümkün deyil bunu əldə eləmək. Mümküniyyət yoxdur. Mümküniyyət yoxdur. Və deməli, artıq bunu eləsən, nə əldə edəcəksən? Artıq əldə edəcəksən Allah üçün sevgi. Düzdürmü? Və Allah üçün qəzəb. Hələ qəzəblərsənsə Allah üçün qəzəb. Allah üçün dostluq. Allah üçün düşmənçilik. Bunlar hamısı nəyə gətirir? Nə nəticə çıxır? Qardaşlar bundan, əgər bunu özündə cəm eləyə bilsən, Allah dostluğu. Təsəllə, yəni, görsən, Allah üçün elədiyin şeylərin nəticəsi nə olur? Allahın dostluğunu qazanırsan. Demək, əksli nədir onda? Allahın rəhmətindən uzaqlaşırsan. Və o da şeytandır da, qardaşlar. Başına şeytandır, giribdir, qoymur. Bəziləri insan ziddində, necə ki bilir, şeytan insan ziddində olur. Bəziləri belə də vəsvəsə verir də insanlara. Qoymur bizi, qardaşları, qoymur məslində belə şey bir olasan, qoymur bir-birinə daha çox bağlanasan, Allah üçün, daha çox məhəbbət olsun, değil mi? Salır ortaya söhbətlər və s. belə şeylər. Yadan gəlir, filan yerdə o sənin barədə bunu demişdi. Yadan gəlir, istəyir bundan qabaq sənə belə çəm baxmışdın. Yadan gəlir, sənə belə demişdi filan yerdə. Subhanallah. Allah üçün bizə dostluq, qardaşlıq. Allah üçün elə bir ki, çalış. Həqiqi mənada bağışlama bilirsən ki, bağışla. Bu sənin üçün çox xeyirlidir. Və ümmət də, qardaşlar, bir ümmət olmayacaq güclü. Nə vaxtda kimi? O vaxtda kimi ki, və yaxud da insanlar yəni izzətlənməyəcək, hətta bu dini rabitəni möhkəmlətməyincə. Aydın oldu? Yəni, ümmə vardı, onsuz da Allah Rasulullah s.ə.v. Düzdürmü? Yəni, bir olaraq nə olmaq olar? Nə üzərində olmaq olar? Birinci, haqq üzərində. Düzdürmü? Və həm çalışmalısan nə? Allahın şəriətini, dinini yaşayaraq, Allah Rasulullah s.ə.v. sünnəsini yaşayaraq, yəni deyirsən, sələfiyəm, sələflər kimi olaraq, düzdürmü? Bunun üzərində sən qardaş ola bilərsən. Bunun üzərində yaşadıqsan, düzdürmü? Bunun üzərində sən sevdiksən, artdıqsan, cəm olacaqsan, bir olacaqsan. Nə olacaq təfərruq, paramparça olmaq? O vaxt ki, sən bu şeylər cəm eləməyəcəksən. Deməli, insan bundan uzaqlaşırsa və yaxud da insan bunları daim bunun üzərində çalışırsa, insanlar parça-parça eləmək, bu insanın sələflikdən bir payı yoxdur. Deməli, o cahildir ən azı, yaxşı zəndə ondan beri elə bilərsən. Düzdürmü? Çünki mümküniyyət yoxdur. Amma bunu da biz kiməsə nisbət eləməlidir. Bu filənkəs, budur, o deyir, bu insan, fikir ağlında toplayırsan. Yox, sən özündə fikirləş onu ki, sən ondan olmayasan. O özü-özünə cavab verəcəkdir. Özü-özündə cavab verəcəkdir Allah qarşısında. Mümküniyyət yoxdur. Biz bunu çalışmalıyıq ki, əlhəmdülillah, çalışaq ki, bu şey özümüzə cəm eləyək. Nə üzərində ola bilərsən? Demək, şəriət üzərində. Nə üzərində? Allah Rasulullah s.ə.v. yolundan geçsən, düzdürmü?
Bunun üçün də biz bunu yəni daha doğrusu öyrənmiriksə Allahın şəriətini, öyrənmiriksə Allah Rasulü s.ə.v-in yolunu, öyrənmiriksə sələflər necə olublar, nətər olublar, onlar fitnə gələndə, elə bilirsiniz ki, belə söz-söhbətlər, belə fitnələr onların vaxtında olmayıbdır. Əlbəttə, bundan da güclü olubdur. Bundan da güclü olubdur. Sadəcə olaraq onlar bunu necə qarşılamağın qaydalarını bilibdilər. Necə yəni sən uzaq olmalısan. Allah Rasulü s.ə.v demədi, fitnə vaxtı. Düzdürmü? Oturan, durandan, düzdürmü? Duran, oturandan və s. axir. Düzdürmü? Belə sadaqəli hədisdə daha elə bil ki, xeyirli olacaqdır. Biz də belə özümüzü fitnəyə atmayacaq. Neyəcəyik? Allah üçün uzaqlaşacaq onlardan və fitnədən. Yəni, bu olmayınca izzət və ümmətin güclü olmağını və həmçindəki dini olan rabitəni gözləmə. Bunun üzərində çalışmayacaq. Və nə vaxta kimi belə olacaq qardaşlar? O vaxta kimi ki, Allah Rasulü s.ə.v hamınızın bildiyi hədisdə muttəfiqun aleyhi, yəni həm Buxarə, Müslimdə gəlir hədis, vəsf edir. Mümini vəsf edir, necə olmalıdır? Yəni, hədisdən bir parçadır. Əl-mu'minu lil-mu'min kəl-bunyan. Yəşuddu ba'duha ba'da. Eşitdin? Əl-mu'minu lil-mu'min kəl-bunyan. Yəşuddu ba'duhu ba'da. Muttəfiqun aleyhi. Mömin deyir, möminlə. Necədir? Bir bina, bir tikinti kimidir. Onlar bir-birini deyir, bərkidir. Bir-birini bərkidir. Və belə, yəni təsəvvürlə ki, sən belə olmayınca, bunyan kimi, bir tikinti kimi, belə sıx, mümkün deyil ki, sən güclü olasan. Mümküniyyət yoxdur. Bu həmsindəki şəriət qardaşlar, Allah Rasulü s.ə.v yəni bizə bildiribdir. Yəni, necə bunu əldə eləmək olar? Necə olmalıdır? Nətər olmalıdır? Necə yəni sən qəlbin yumuşala bilər qardaşın üçün? Necə ola bilər? Və sərlə əxir. Və dostluq, sevgi necə olur? Məhəbbət bir-birinin arasında. Və necə bilirsiniz ki, müsəlman üzərində olan haqlar var. Düzdürmü? Haqlardan biri nədir? Onlar bir-birini görəndə nə etməlidirlər? Salam verməlidirlər. Bəli. Və bu da nə edir? Həmən o məhəbbətin toxumunu səpir. Və o həmən o toxumdur. Və həmçindəki imanı gücləndirir onunla, təsəllilə. Və onunla da insan nə edir? Və həmçindəki o təsəlli imanla da nə edir? Cənnətə daxil olur. Yəni, bu elə-belə deyil. Hamısı bir-birinə bağlı olan şeylərdir. Bilirsən, nəsə Allah Rasulü sən o elədin, elə-belə şeydir. Ola bilməz, qardaşlar. Allah Rasulü bir dənə söz deyərdi, onun üçün bir dənə kitab yox, kitablar yazarsan. Çünki ondan qabaq Peyğəmbərlərə verilməyən 6 şey var ki, Allah Rasulü s.ə.v verilib. Düzdürmü? Az danışarı çox mənası olardı. Məsələn, dənizdə olan ki, hamısı halaldır deyib. Dənizdə olan nemətləri, sadalyası olsun, nə qədər kitablar yazmalısan? Bir kəlmə. Gördün? Növbədə hədisdə Allah Rasulü s.ə.v dediyi hədisdə, yəni bu hədisdə rəvat edib Müslim, rəhməlullah, Allah Rasulü s.ə.v deyir ki, "Vəllazi nəfsi biyədihi", nəfsim əlində olan and olsun, "La tədxulul cənnətə həttə tu'minu." La tədxulunəl cənnətə. La tədxulunəl cənnətə həttə tu'minu. Siz deyir, iman gətirməmiş cənnətə daxil olmayacaqsınız. Ola bilmərsiniz. Və la tu'minu həttə təhəbbu. Və siz deyir, iman gətirmiş sayılmarsınız o vaxta kimi ki, bir-birinizi sevməyinə kimi. Əfələ ədullukum alə şeyin izə fəaltumuhu təhəbəbtum.
sizə deyir, işarə eləyim mi, bildirim mi bir şey ki, onu deyir, eləsəniz, siz deyir, onunla deyir, bir-birinizi sevərsiniz. Əfşu əs-sələmə beynəkum, rəvahı Muslim. Bir-birinizin aranızda neyinin? Salamı yayın. Və alimlər deyir ki, insanların ən xeyirlisi kimdir qardaşlar? Salam birinci başlayan. Salam birinci başlayan. O zaten sən birinci salamı başladısa bir şəxs, onun üçün artıq onu almaq nədir? Vacibdir. Vacibdir. Salam vermək sünnədir. Amma ən xeyirli insanlardan sayılır o insanlar ki, birinci salamı başlayırlar. Əgər müsəlmanı qarşılayarsa deyir, Əssəlamu aleykum ən azı və yaxud Əssəlamu aleykum və rəhmətullah. Düzdürmü? Və o da ona cavab verir, yəni verə bilər belə, və aleykumussalam və yaxud da artığını və aleykumussalam və rəhmətullah və yaxud da və aleykumussalam və rəhmətullah və bərəkatuh. Amma kimsə ona deyərsə ki, Əssəlamu aleykum, sən ona cavab verirsən, hə, xoş gəlmirsən və yaxud da sabahın xeyir, günortan xeyir, axşam xeyir, bu olmaz. Bu gözəl şeydir. Salamına cavab verir, sonra deyirən xoş gəlmirsən. Salamına cavab verir, sonra deyirən sabahın da xeyir olsun. Dua edirsən də, əlhəmdülillah. Həm günortan xeyir olsun, axşamın xeyir olsun. Amma bir şəxs sənə salam verirsə, sən üzərində artıq qalıb vaciblik. Sən ona cavab vermiş sayılmırsan. Deməyinlə ki, hə, məsələn, girdi evə, deyir, salam aleykum ev sahibinə. Düzdür, sən xoş gəlmirsən, qardaş. Yox, bu olmaz. Deməlisən, və aleykumussalam və yaxud da və aleykumussalam və rəhmətullah. Sonra artıq deyə bilərsən ki, nədir onun, xoş gəlmirsən. Və bir dənə də bu çoxdur faydalar. Söz bir fayda da zikr eləyək. O faydalardan biri nədir? Yəni, müsəlman üçün halal olmaz qardaşını, müsəlman qardaşını hicrət eləmək. Yəni, onu tərk eləmək. Halal olmaz. Bu ona görə gətirib insanı, yəni ki, nəyə çıxardır? Ona ikrah eləməyə, onu nifrət eləməyə və həmçində gəlib çıxardır ayrılığa. Müsəlmanlar arasında ayrılığa, parçalanma gətirib çıxardır. Yalnız alimlər deyir ki, kimi deyir tərk edə bilərsən, artıq açıq, aşkar günahları, yəni asilikləri eləyənləri və yaxud da ki, açıq, aşkar bidət bəlli olanları və yaxud da bidəti çağıranları. Bunları tərk eləməlisən. Hətta Şeyx Fovzan Həfizullah deyir ki, əgərlərin bilsən ki, filənkəz bidətçidir və sən onun bidətini açıqlamırsansa, onda sən xəyanətkar sayılırsan. Yəni, qardaşına xəyanət edən sayılırsan. Allah Resulü s.ə.v Müslimin hədisində deyir ki, müsəlman lə yəhillu lil-muslim ən yəhcur əxahu fəvqə thələth. Müsəlman deyir, müsəlman üçün deyir, halal olmaz ki, qardaşını 3 gündən artıq tərk eləsin, yəni küssün onunla. Olmaz. Yəni, alimlər deyir, kim, Allah subhanət hala daha doğrusunu bilir, kim deyir, 3 gündən artıq qardaşından küslü qalarsa, qardaşını tərk eləyərsə, və onun üzərində ölərsə, o cəhənnəm oduna daxil olar. Kim yəni, bax, qardaşlar, bu hədisə görə, kim qardaşını 3 gündən artıq tərk eləyərsə, o səbəblər olmayalım. Bidət, günah, aşk-aşkar eləməsi və s. O insan əgərəm o üzərdə ölərsə, cəhənnəmə daxil olar. Allah daha doğrusunu bilir. Və sonra Allah Resulü s.ə.v deyir, bu hədisə zikirləyən inşallah bununla şifayətlənək. Fəqalə sallallahu aleyhi ve sellem tu'radul ə'malu aləllahi fi kulli ithneyni vəl-xamis. Allah subhanahu wa ta'alaya birinci günü və 4-cü günləri əməllər, bütün əməllər qalxır. Fəyəxfirullaha fi zəlikəl yevmin li kulli imri'in la yüşriku billah şey'ə. Deyir, o gün deyir, o günü bütün, yəni insana belə deyək,
günahları bağışlanır, yəni şirkdən savayı, şirk əhlindən başqa. Kim şirk edirsə, onlar heç bağışlanmır. Şirk eləməyənlər bağışlanır. İlləmra'ən kənət beynəhu və beynə axihi şəhnə. Yalnız deyir, o şəxslərdən başqa, o kişidən başqa ki, onunla qarşı arasında küslük var, ayrılıq var. Onlar bağışlanmır. Fəyəqulu, Allah subhanətə ilə deyir, utruku həzeyni, buraxın o iki nəfəri, o iki şəxsi, həttə yastalihə, həttə araları düzəlinə kimi. Ravahu Muslim, Müslim rəvayət edir. Aydındır qardaşlar. Yəni, Allah müvəffəq eləyərsə inşallah, çox olmasın, bu qardaşlıq faydaları inşallah yenə də xatırladarıq. Növbət dəfə inşallah Allah bizi istifadəni eləsin. Allah subhanətə Allah bizi yəni ki, bütün müsəlmanlar islah eləsin. Allah subhanətə Allah ölkəmizi qorusun. Allah subhanətə ölkəmizi bəlalar gəlməyindən qorusun. Allah subhanətə bizim ölkəmiz üzərində, xalqımız üzərində, müsəlmanlar üzərində başqa ölkələrdə nemətlərini artırsın. Və Allah subhanətə kimlər ki, hiylə qurur bizim ölkəmiz üçün, başçımız üçün, Allah onun qarşısını alsın. Allah subhanətə bir daha deyirəm, bizə bu dünyadan gözəl, husn-u xatimə üzərində kösən qullarını eləsin. Allah daha doğrusunu bilir. Subhanəkəllahumə bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və etûbu